camı da hiç yapma. Sen de dışarıdasın. Dışarıdasın. Akşamınız hayır olsun deyirəm. İnşallah Rahman istəyir ki, Rahman istəyir ki, Rahman istəyir ki, Rahman bugün mənim gözəl günümüzdür. Dostlar, qardaşlar, gözlədiyi gündür. Amura bu yığışan Azərbaycan xalqı bu gözəl gündə iştirak edir. Mən arzu edirəm ki, bu qardaşlar, analı bacılar gönül gün olsun. Gözəl balanın böyük tövbində. Açıqlarımız təbrik desin. Desinlər ki, qəy atası gözün aydın. Bu mübarək olun. İnşallah o günü qismət eləsin. Mən Azərbaycan xalqına, dostlarına, qardaşlara təbrik edir. Gözünüz aydın olsun. Qalba, təbrik edir. Gönül gün olsun, böyük tövbində. Tüm sağlamaklar deyilir, tüm ağırlar. Arzularına çatırsındır. Balından görəsən. Təbrik. Çox sağ ol, Rafael. Mənim bir gözəl mahnım var. Sevməli sevim, sən onu oxuyum, siz de oynayın. Ver gel.